Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmun, əhl-əbeyt əshabına uzanılsın. Uca Allah təra bizi ailəmizi qorusun. Həqiqətən də günahların insana çox pis təsirləri vardır. İbn Qayyim qeyd elədi, 40-dan çox təsiri vardır insana, cəzası vardır. Subhan. Birincisi nədir? Hirmanul ilim. Günah edən insan, yəni günahı tövbə etməyən əlimdən məhrum olar. İslam elmi Doğru elim. Çünki nə qəfə innel ilim nurdur. Çünki elim nurdur. Allah Taala da o nuru ancaq gözəl qəlblərə verər. Amma günahlar isə o nuru söndürər. İkinci hirman rızq. Ruzdan məhrum olmaq. Subhanallah. Çünki nə qədər insan günahlar edir, gözəl ruzlardan məhrum ol. Üçüncü insanla Allah arasında olan bir qaranlıq, vəhşət. O insanın qəlbinə elə bir şey çökür ki, insan hiss edir. Sıxıntı, darlıq, hamısının səbəbi nədir? Günah. 4-cü təsir umura. Onun işlərin çətinləşməsi hansısa bir qapıya gedir, o iş nədir, bağlıdır onun üçün. Nəyə görə? Səbəb nədir? Günahlar tövbə eləmir. 5-ci zulmetne yecidu fi qalbi. Qalbində həqiqətən bir qaranlığın hiss etməsi. Qəlb darığılığı, sıxıntı, qaranlıq, vəhşət, subxanallah. 6-ı elmaasi günahlar tuhinul qalb. İnsanın qəlbini zəiflədir, həmçinin bədəni zəiflədir. 7-ci hirmano taa İtaeytdən məhrum olmaq. Yəni gecə namaz qılacağıdı məhrum oldu, müstəvib oruç da gedı məhrum oldu, zikr etməkdən məhrum oldu. Hamzının səbəbləri nədir? Günahlar. İnnəl məasi tuqassiru l-umr. İnsan ömrünü qısaldar. İnsan ömrün bərəkətini azaldar. 8-ci. 9-cu. Ənəl məasi tezra ansalaha. Günahdan sonra günah gələr, subhanallah. İnsan tövbə etmədikcə günahdan sonra daimi nə gələr? Günah gələr. Ondan çıxa bilməz. Onu görürsən ki, bəzi insanlar günah, günah, günah artıq tərk edə bilmir. Baxın deyəsə ayələrdən birisi: "Ənə qəbatə seyyə", günahın cəzası nədir? Ondan sonra günah. Savabın cəzası, mükafat nədir? İnsan yaxşı aməldən sonra yaxşı amələ qapı açılar. 10-cu, həqiqətən də insanın qəlbinin iradəsini zəiflədir. Yəni yaxşı işlərdə insanın qəlbində iradə olmaz, subhanullah. İnsanı e, qorxu içərisində olar. Lə iləhə illallah may günahı olan iradəsiz sevgisi artar və təzrilən yəni, tövbə ona nə qədər çətinləşər, tövbə qapısı bağlanar. Baxın bu 10 dənə idi, digərlərini qeyd edəcək. Bu 10 dənəsi belə insanı nədir, dəhşətə gətirir. Allahım sən bizim günahlarımızı bağışla. Hər zaman tövbədən qullarından elə. Amin.